Bizim gözəl Zahidəni qəbul elədik. İndi Zahidə necədir? Gəlsin görək necədir. Maşallah, maşallah. Necə siz elə də bucaqla. Can. Nəzərə alaq. Birinci qarında deyə gözüm. Allahım qarın deyə. Nəzərə alaq ki, iki həftədir də demək olar ki. Elə buradan karsetin izləri də var. Çox teşekkür edirəm. Əziyyət çəkmişsən canım mənim. Çoxsa 300 gram. Allah köməyin olsun. Var olasan can. Çox sağ ol. Şeydir, nədir onlardır? Nədir? Atya gözün altına bak, gözün üstüne bak. Heç izi yoxdur İgizmə. Demək, ay Allah, necə yaxşı eləmsən bədən şəkilləndirməyəm, bir ədəb görünmür qız, bəziləri çox bir ədəb edir, sevinç, həm, əlayı, əlayı, əla. İki həftə deyiqiz və şişləri var, normalda bu 6 aya, həm qarın düzləşir tam, bel incəlməsi 6 aya tam olur, indi hələ şişləri var. Bax, keçən dəfə, and olsun Allaha, indi bax, qarın tamamilə yoxdur, əladır. Qız keçən dəfə dəyənib yanında, baxıram ki, mənim qarınımdan yekədir qarını. Böyle baktım be ama sesimi çıkarmadım da. İndi görsün. Bura gelen ki günü öldürdü beni. Bura gelen ki günü gösterebilirim. Okumağa gelmiştim. Bir kısmetiymiş şey. Allah gör ne kadar. Deyirəm ki özde doğrudan da Azerbaycan'da düzgün verişimiz var da. Düzgünlüğü, düzgünlüğü. Esas Allah talada görür ki kurban olduğum ki. Kim düzdü, kim doğrudu, kim yalandı. Çok teşekkür ederim. Elgiz kardeşim bak hemşə zirvede olasan. Sevinç hanım, dünya gözəli bacım. Sözüm çoxdur, deməyə Şəfqə xanım, canım mənim. Çox sağ ol, çox gözəl. Çoxdur, həyəcanlıyam. Həyəcanlamam, çünki mən həyatım boyu... Əslində, biz sənin gözəlliyimi görüb, biz həyəcanlandım. Mən heç vaxtı düşünməzdim ki, əməliyyata getmək fikri heç vaxtı olmayıb məndə, ömür boyu. Yəni, həm qorxurdum, həm də deyirdim ki, heç vaxtı istəməmişəm. Necə gəldim, sizin gülər üzünüzü gördüm. Reklamlarda, deyim də tamaşaçılara, Elgiz bəy mənə dedi ki, Zahidə, belə olmaz, sən gedəcəksən. Düşündüm, düzün desəm, düşündüm ki, indi sözdə deyirik, bəlkə də. Amma getdim evə, səhər zəng gəldi ki, sən getməlisən. Sevinç xanım mənim çox əziyyətimi çəkdi. Əlbəttə, bizim peşəkar Sevinç xanım, bir alqışlar gəlsin, Sevinç xanım. Əlləri qızıl, brilliant, Allah şahiddir. Mən gözümü açanda heç bilmirdim gözüm əməliyyat olunacaq, özə eləyib, var olasın Sevinç xanım. Göz üstünü heç kəs deməz ki, göz üstü əməliyyat olub, izi də yoxdur, baxın. Heç yeri də yoxdur, heç izi də yoxdur. Çünki göz əməliyyatı eləyənlər var idi ki, iki aylardan gözündən qan gəlirdi. Mən görmüşdüm o şey, elə düşünürdüm ki, mən deyil olacam. Gözüm əməliyyat, deyim də sizə, əməliyyatdan 5 gün sonra maşın sürdüm, toylar oxudum. İnanırsınız, min şükür bu günə. Mikro düşməyib, yaxşı ki, sən gözləməlisən, elə bu təmsə varsın. Əla, razısan, məmnunsan demək görünüşə, biz də çox məmnun olduk. Mən nəyə də məmnunam, paxıl insanlardan məmnunam. Ay, paxıl insanlar. Güllər də gətirib. Sevinç xanıma, otağında təbii güllər lazımdır. Çox təşəkkürlər, çox sağ ol canım mənim. Nə gözəldir, bunu Sevinç apararsan. Deyirəm ki, nə yaxşı paxıl insanlar var, sizin sayəsində müğənnilər. Paxıllıq eləyirlər, sən Allah. Təbii ki, təbii ki. Niyə paxıllıq eləyir, gəlsinlər, təməmnası onları da elətdirək də mənə. Olub da hamı yox, olub ki, bir min nəfərdən iki nəfər qəlbimə dəyəcək söz deyib. Az aidə nə gündədir belə elə. Elə şeylər tez-tez yazın ki, mən də özümə baxım da, nə olar. İndi baxın, görün. İndi görün Zahidə necə Zahidədir, maşallah. Yəni 6 ay sonra Zahidə xam inşallah ki yenə də gəlsə, onda hamı görəcək ki, bundan bu heç nədir, bundan da incə belə olacaq. İnşallah.